Həkimlər görmə qabiliyyətini yaxşılaşdırmağa kömək edəcək qidaları açıqlayıb. Lentas xəbər verir ki, bu qidaların tərkibində göz sağlamlığını dəstəkləmək üçün nəzərdə tutulmuş vitaminlər var. Antioksidantlarla zəngin olan qidalar göz sağlamlığını və yaxşı görmə qabiliyyətini artırır. Xüsusilə yaşlı insanlar yaşlandıqca görmə səviyyələri azala bilər. Dietoloqların fikrincə, qızıl balıq A vitamini, sink və digər göz sağlamlığı üçün faydalı maddələrin mənbəyidir. Brokoli isə gözlərdə oksidləşdirici stresi azaltmağa kömək edən C vitamini ilə zəngindir. Kartof yer kökü ilə müqayisədə daha çox beta karotin ehtiva edir ki, bu da gözlərin aşağı işığa uyğunlaşmasına kömək edir. Həkimlərin sözlərinə görə, qozun tərkibində olan E vitamini və polifenollar iltihabı azaltmağa və sərbəst radikalların zədələnməsinə qarşı qoruyucu qalxan rolunu oynayır. Onlar qeyd ediblər ki, kələm günəş radiasiyasından göz toxumasının zədələnməsini mühafizə edir. Eləcə də yaşla əlaqədar görmə problemləri riskini azaltmağa kömək edir.